Ailə qurmaq çox ciddi məsələdir. Mən hesab eləyirəm ki, bu addımı gərək həyatda bir dəfə atasan. Mən fikir vermişəm. Ruslar arvada deyir jına. Amerikanlılar wife deyir. Dünyada ancaq Azərbaycanlılar arvada həyat yoldaşı deyir. Çünki sən bu həyatı bu yoldaşla bir keçirsən. Yaxşı gündə də, pis gündə də. Rəhmətli atamla anam deyərdi ki, oğlum, ailə qurmaq asandır. Amma onu saxlamaq hər kişinin işi deyil. Tofiq, qaqaş, mən belə hesab edirəm ki, ailə dövlət kimi bir şeydir. Düz deyir, düz deyir də. Bu kiçik dövlətdə insanların yaxşı yaşaması üçün gərək hamı bir-birini başa düşsün.